İntihar edən məktəbli qızı xilas etməyə çalışan 37 yaşlı Zahid Niyazov əməliyyat olunub. Xəbər zamanı Oxu.az-a istinadən xəbər verir ki, o Dövlət Gömrük Komitəsinin hospitalında çənə əməliyyatı keçirib. Onun vəziyyəti orta ağır stabildir. Niyazov Dövlət Gömrük Komitəsinin Baş Gömrük Mühafizə Xidmətinin əməkdaşıdır. Qeyd edək ki, mayın 3-də paytaxtın Xətai rayonu Qədir Məmmədov küçəsində 11-ci sinif şagirdi 2005-ci il təvəllüdlü Xumar Babayeva özünü binadan ataraq intihar edib. Hadisə zamanı aşağıda dayanmış 1984-cü il təvəllüdlü Zahid Niyazov onu xilas etməyə çalışıb. Nəticədə Niyazov ağır xəsarətlər alıb.